Herkese salam hörmətli müəllimlər. Bu video izahımızda M. Haşimə giriş kitabından iptal, funksiya və integral sualların izahlarına gəlin baxaq. Birinci sualla izahımıza başlayaq. Görək birinci sualda nə deyilir? Hesablayın integral 2dx bərabərdir 2x plus c. Bir doğru cavab olur B variantı. İkinci sual. Hesablayın, yine hesablayın. Baxaq. Deməli, sual nömrə 2. Aha. İntegral 3'ün zaten kökün altında x'in kvadratı dx. Bunu bu şekilde yazabiliriz. X'in üstü 3'te 2 dx beraberdir. İntegralın hesaplanması. Qüvvət deməli necə olurdu? Bir vahid artırdı. Olurdu 3'te 5. 3'te 5'e bölsək 5'te 3. Üstə gələk c. Yəni 5'te 3. 3-cü dərəcədən kökün altında x üstü 5. Üstə gələk c. Doğru cavab olur 3. Deməli 2, daha doğrusu C variantı. İkinci sualdayıq, 2C variantı. Sual nömrə 3'e gəlin baxaq. Görək nə deyir. İntegralını hesablayın. Əvvəlcə bu integralı sadələşdirək. X'in kvadratı bölünsün, x'in üstü 3'te 1 kimi yazarım. Dx bərabər. X'in üzərində 2 minus 3'te 1, 2'de 5 deməkdir. 2'de 5 dx bərabər. Qüvvəti bir vahid artırsam, üzərinə 1 gəlsəm 2'de 7, bölünsün 7'de 2. Bu şəkildə. Aha. O da bərabərdir. Çünki 2'dən 3'də 1 çıxdıq. Düzdür? 2'dən bax, 2'dən 3'də 1 çıxanda 2'də 5. Bir vahid artırdıq. 2'də 5'in üstünə 1 gəldi. 2'də 7. 7'də 2. Daha doğrusu 3'də 5. Aha. Bir vahid artırdıq. 3'də 8. Bu da oldu 8'də 3. Aha, tamam. Bərabərdir. Nə olmuş oldu? Üstə gələkçi. O da bərabərdir. 8'də 3. Deməli. X'in kvadratı çıxar da, bu da ne değil. Çünkü bu 3-cü dərəcədən kökün altında x'in üstü 8 deməkdir. X'in kvadratı çıxsa 3-cü dərəcədən kökün altında x'in kvadratı qalır. Plus c. Doğru cavab oldu 3D variantı. Dördüncü sual. Sual nömrə 4. Nə deyir? İntegral kosinus 3x minus 2 dx bərabərdir. Biz bilirik kosinus integral nədir? Sinus. Düzdür. Sinus 3x minus 2 bölək 3x minus 2'in törəməsi 3. 3. Üstə gələk C. Hansı variant? 4 doğru cavab olur. Y variantı. 5-ci sual. Hesablayın. Hesablayaq. Görək nə deyir. Yadda saxlayın ki, ümumiyyətlə integralı hesablamamışdan öncə fikir verməlisiniz sadələşdirməyə. Sadələşmə işləmi varsa sadələşdirin, sonra həll etməyə çalışın. 10 bölək. 1 bölünsün kosinus kvadrat x tangens x'in törəməsidir. Ona göre de 10 vurulsun tangens 5x bölək 5x'in törəməsi 5 plus c. Onu 5'e bölsək nə alırlar? 2 tangens 5x plus c. Yəni 5 doğru cavab oldu B variantı. Sual nömrə 6. Baxaq 6-cı suala. 6-cı sualda devam edək. İntegral 6 bölünsün 3x minus 2 dx'ini hesablayın. Biz bilirik ki 1 bölünsün 2 ln x'in törəməsi olduğuna göre 6 vurulsun ln modulda 3x minus 2 bölək 3x minus 2'in törəməsi 3 üstə gələk c. Bərabərdir. 6'nı 3'e bölsəm 2 ln modul 3x minus 2 üstə gələk c. Doğru cavab olur 6 B variantı. Sual nömrə 7. Hesablayın. 7-ci sual. İntegral x kvadratı plus 2x dy. Yəni bu integralı y-ə nəzərən törəməsi tapılıbdır. Ona görə biz bunu yazırıq ki, x kvadratı plus 2x vurulsun y plus c. Doğru cavab olur 7 C variantı. Sual nömrə 8. İntegral x'in üstündə 4 minus sinus 6x dx bərabər. Qüvvət bir vahid artır. X'in üstü 5 bölək. Artırdığımız vahidə bölürük. Sinusun mənfi plus olur. Sinusun integral mənfi kosinusdur. 6'da 1 kosinus 6x plus c. Plus c. İndi bu 5'te 1 x üstə 5 üstə gələ 6'da 1 kosinus 6x plus c. 8 doğru cavab olur. A variantı. Doğru cavab A variantı. Sual 9. Hesablayın. İntegral kosinus kvadratı 4x. Ümumiyyətlə kvadrat varsa birinci bu dərəcəni aşağı salınmalıdır. Dx bərabər integral 2'də 1 üstə gələk 2'də 1 kosinus 8x dx bərabərdir. 2'də 1 x üstə gələk 8'i 2'ye vursam 16'da 1 sinus 8x üstə gələk c. Doğru cavab olur 9 C variantı. Sual nömrə 10. Hesablayın.
Əvvəlcə sinus 6x vuraq sinus 4x verilibsə burada hasildən cəmə keçirməliyik. Bərabərdir 2-də 1 sinus cəmləri 12x üstə gələk sinus fərqləri 2x. İntegral 2-də 1 vurulsun sinus 12x. Yəni 2-də 1 vurub açaq. 2-də 1 sinus 12x üstə gələk 2-də 1 sinus 2x dx bərabərdir. 2-də 1-dən nə çıxır kosinus olaraq kosinus çıxır amma mənfi. Ona görə də yazıram ki yazaram. Mənfi 10'u 2'ye böləndə 20. 20'də 1 kosinus 12x. 2'ni 2'ye vursam minus 4'də 1 kosinus 2x plus c. Doğru cavab olur Y variantı. Sual nömrə 11. 11. İntegral y'nin üstü 4x minus 3 dx bərabərdir. Y'nin üstü 4x minus 3 bölək 4. Yəni 4'də 1. Plus c. Hansı variant 11 doğru cavab olur? D variantı. Sual nömrə 12. Hesablayın. Üstü funksiyanın artıq bu integraldır. İntegral 5'in üstündə 6x plus 4 dx o da bərabərdir. 5'in üstü 6x plus 4 bölək 6 elm 5 plus c. Doğru cavab olur 12 D variantı. Sual nömrə 13. Hesablayın. Bunları biz eyni integralın altında yazsaq bu bizə düstur verəcək. Hansı düstur? İntegral bu mənə nə verir? Sinus 50x 42x 40 50 mənə verəcək sinus 92x. Sinus 92x dx o da bərabər mənfi 90'da 1 kosinus 92x plus c. Hansı variant? D variant. Hansı variant? A variantı. 13 doğru cavab oldu. A variantı. Davam edək 14. sual. Hesablayın. Sual nömrə 14. İntegral dx minus integral 2 vurulsun. Sinüs kvadrat x'in dərəcəsini aşağı salsam 2'də 1 minus kosinus 2x dx bərabər 2'lər getdi. Buradan çıxır x minus 1'dən çıxır nə? X minus 2'də 1 sinus 2x üstə gələk c. O da bərabər x'dən x'i çıxanda qalır 0. Mənfini mənfiyə vursam müsbət 2'də 1 sinus 2x plus c. 14 doğru cavabı oldu C variantı. Sual nömrə 15. 15-ci sual. Deməli, integral, baxaq indi. 2x üstə gələk 6y üstə gələk 8z dz. 8z dz. Yəni z-ə görə bunu integrallamalıyıq. 2x olduğu kimi qalır. 6y olduğu kimi qalır. 8z yazıram ki 4z-in kvadratı bu şəkildə. 4z-in kvadratı üstə gələk c. 4z yazım, vuraq z. Çünki hər birini z-ə görə integrallamışam. 2x, 6y, 4z, vuraq z. 15 doğru cavabı oldu. C variantı. Sual nömrə 16. 16. Hesablayın. İntegral x'in üstü kök altı 3 dx bərabərdir. Qüvvət bir vahid artır. X'in üstü kök altı 3 plus 1. Kök altı 3 plus 1'ə bölürəm. Üstə gələk c. Qoşmasına vursam kök altı 3 minus 1 vurulsun. X'in üstü kök altı 3 plus 1 bölünsün 2 plus c. Doğru cevap oldu 16 D variantı. Sual nömrə 17. Bərabərliyindən x'in böyük qiymətini tapın. Tapaq. İntegral. Əvvəlcə bunu həll edək. X'in kubu üstə gələk 2x kvadratı dx. Dx. Bərabərdir. Nə olacaq? X'in üstü 4 bölək 4. Üstə gələk 2x'in kubu bölək 3. O da bərabərdir nəyə? 4'də 1 x üstü 4. Üstə gələk x kvadratı plus 4x minus 3. Fikir verin 4'də 1 x 4'lər var. Digərləri yoxdur. Yəni bu ifadə də 0 olmalıdır. Bu ifadə də 0'a getməlidir. Ona görə də böyük qiymətini soruşursa yazaram ki plus c. C'si də var. Aha. C-ni yaddan çıxarmayaq çünki sərbəst həddir. Kub yoxdur da bu getdi. Bizə lazımdır bərabərliyin x'in böyük qiymətini tapın. X'in kvadratı üstə gələk 4x minus 3. Bunu belə də fikirləşə bilərik biz. Yəni baxın bunun törəməsi bunu verməlidir. Elə deyil. Yazaram ki x'in kubu üstə gələk 2x'in kvadratı bərabərdir. Törəməsini tapsam x'in kubu üstə gələk 2x plus 4. X kubular gedir.
Nə qalır əlində? 2x'in kvadratı minus 2x minus 4 bərabər 0. 2'yə bölsəm, deməli, x minus 2, x plus 1 bərabər 0. X bərabər 2, x bərabər mənfi 1 almış olaram. Və x-dən böyük qiymətini soruşsa doğru cavab olur 17Y variantı. Sual nömrə 18. Davam edək 18-ci sual ilə. İntegral sinus x dx bərabərdir sinus x plus 2. Bərabərliyin x-dən kiçik müsbət qiymətini tapın. Deməli, baxın, bunun törəməsi bu ifadəyə bərabər olmalıdır. Düzdür? Yəni, sinus x bərabər olmalıdır. Sinus x-in törəməsi kosinus x, 2-nin törəməsi 0. Bir tərəfə keçirsəm, sinus x minus kosinus x bərabər 0. Hər tərəf kosinus x-ə bölsəm, tangens x bərabərdir 1, x də bərabər pi bölünsün 4, üstə gələk pi k. K-nın 0 qiymətində ən kiçik dərəcə x-in qiyməti olur 45 dərəcə. 18 doğru cavab olur C variantı. Sual nömrə 19. Hesablayın. Hesablayaq. Kökün altında x kök altında x kubunu x yazaram ki, kökün altında x'in kubu minus 8 2'nin kubudursa, kubular fərqi düsturuna görə yazaram. X plus 2 kökdə x plus 4. Bölürəm nəyə? X plus 2 kökdə x plus 4 dx-ə. Bunlar bir-birini apardı. Kök altında x, x'in üstü 2'də 1 deməkdir. X'in üstü 1 vayda artır 2'də 3, 3'də 2 minus 2x. Plus C. 19 doğru cavab olur. A variantı. Bax belə. Sual nömrə 20. Hesablayın. Hesablayaq. 20-ci sual. Sual nömrə 20. Deməli, x-in üstü 4'də 1'i çıxarsan, burada nə qalır? X-in üstü 4'də 12, yəni x-in kubu qaldı. Plus 1. Bunu da kublara görə yazsam, x-in kvadratı minus x plus 1 bölünsün. X-in üstü yenə 4'də 1'i çıxarsam, x-in üstü 4'də 8, yəni 2 minus x-in üstü 4'də 1'i çıxarmışamsa 4'də 4, 1 plus 1. Bax, bunlar getdi. 4'də 1'lər getdi. Əlimdə nə qaldı? İntegral x plus 1 dx qalmış oldu. Yəni x kvadrat bölü 2 üstə gələk x plus c. Yəni hansı variant? 20 doğru cavab olur. Y variantı. 20 doğru cavab oldu. Y variantı. 21-ci sual. Sual nömrə 21. İntegral tangens kvadratı 3x dx integralını hesablayın. Hesablayaq. Deməli, bu mənə nəyi verir? Tangens 3x. Aha. Bunu necə sadələşdirə bilərəm? Bilirəm ki, 1 üstə gələk 1 üstə gələk tangens kvadratı 3x mənə nəyi verir? 1 üstə gələk sinus kvadratı 1 bölünsün kosinus kvadratı 3x verir. O zaman tangens kvadratı 3x'in yerinə yazaram ki 1 minus, yox, 1 bölünsün kosinus kvadratı 3x minus 1 verəcək mənə dx. Bunu artıq silək buradan. Dx. O da bərabər. 1 bölək kosinus kvadratı bizə tangens verir. 3'də 1 tangens 3x minus 2 plus c. 21 doğru cavab oldu. C variantı. Sual nömrə 22. 22. İntegral 5'in üstü x plus 1 dx. O da bərabər. 5'in üstü x bölünsün ln 5 plus 2 plus c. Var mı belə cavab? Var. Doğru cavab olur. 22 B variantı. Sual nömrə 23. İntegralı hesablayın. İntegral 1 bölünsün modulda x minus 2 dx. O da bərabərdir. Ln x minus 2. X minus 2'nin törəməsi 1 olduğuna görə yazılmır. Üstə gələk c. 23 doğru cavab oldu. Sadəcə özdə modulda olduğuna görə bizim bunu ümumi modul almalıyıq. Doğru cavab olur. C variantı. Niyə bu şəkildə olur? Çünki burada şərt verilməyib bizə. Çünki x2-dən böyük qiymətində ln x minus 2 olur. 2-dən kiçik qiymətində mənfi ln x minus 2 şəklində olur. Ona görə də biz ümumiyyətlə ln-in modulu almış oluruq. Yəni bu şəkildə cavabımız almış oluruq. Doğru cavab olur 23C variantı. 24-cü sual. Sual nömrə 24. İntegral dx bölünsün 1 minus sinus kvadratı x bölünsün 4 dx. O da bərabərdir. İntegral dx bölünsün. Bu mənə kosinus kvadratı x bölək 4'ü verir. O da bərabər. 1 bölək kosinus kvadratı mənə tangensin törəməsini verir. Tangens x bölək 4. Bir də bunun törəməsi 4'də 1'dir. 4'də 1'ə bölsəm 4 qalxır sürətə. 4 tangens x plus 4 plus c. Hansı variant? 24 doğru cavab olur. B variantı. Sual nömrə 25. 25-ci suala baxaq. Fx bərabərdir. Deyir, nöqtəsini keçən iptal funksiyasını tapın. X kvadratı minus 2x dx kimi yazsam, x'in kubu bölünsün 3,
minus x'in kvadratı plus c. X'in yeni 3 koysam 27'ni 3'e bölsəm 9 minus 9 plus c bərabər mənfi 4. C'ni tapmış oldum mənfi 4. Deməli iptidai funksiyası nə cür olmuş oldu? 3'te 1 x'in kubu minus x kvadrat minus 4. Doğru cevap olur 25 C variantı. Sual nömrə 26. Funksiyasına keçən iptidai funksiyanı tapın deyir. İntegral 2 kosinus 3x dx o da bərabər 2 vurulsun sinus 3x bölək 3 üstə gələk c. 5 pi bölək 18 yazsam 3'də 2 vurulsun sinus 5 pi bölək 18 vuraq 3. 3'e bölsəm 6 qalır. Düzdür. Üstə gələk c. Nəyə bərabər olmalıdır? 3 tam 3'də 1'ə, yəni 3'də 10'a. Bu 3'lər getdi. Əlimdə qaldı sinus. Deməli 130 150 dərəcə. Sinus 150 dərəcə üstə gələk c bərabərdir 5. Sinus 150 dərəcədə aldığı qiyməti axtararam. Sinus 150-də aldığı qiymət 2'də 1'dir. 2'də 1. Bunun yerinə bax yazıram 2'də 1, müsbət 2'də 1. C də bərabərdir 4,5. Mən belə aldım. Bir də baxım görüm. 2 kosinus 3x, 2 qaldı sinus 3x bölək 3, 3'dəki vurulsun sinus 5 pi bölək 18, 5 pi bölək 6 tamamilə doğru. 180'i 6'ya bölürəm 30, 30'u 5'e vururam 150. Sinus 150'də alır 2'də 1. Aha. Bir dəqiqə 2'də 1. Qabağında ikisi də var. İxtisar gedə bilməzək plus c var burada. Aha. Buradan da c bərabər alıram 9. C bərabər 9. Əla. Deməli funksiyamız bu şəkildə oldu. Yəni bu üçlər buradan gedə bilməz. Bir dəqiqə. Bu üçlər buradan gedə bilməz. Qaldı 3'də 2 vurulsun 2'də 1 plus c bərabərdir 3'də 10. C də bərabərdir 3'də 10'dan 3'də 1 çıxıram 3'də 9 3. Axır tapıldı. Yəni integral bu şəkildə oldu. Görək cavablarda varmı indi? Fx bərabərdir. İptidai funksiyanı tapmış olduq. 3'də 2 sinus 5 pi bölünsün 6. Yerine yok. 3'teki sinus 3x plus 3. Plus 3. Ben cevabı aktarmaya çalışırım. Haradadır? D variantı. Hə, var. Doğru cevap oldu. D variantı. Nömrə 27. 27. sual. İntegral sinus x kosinus x dx. Bu mənə nəyi verir? 2'də 1 sinus 2x dx'i verir. Bu da bərabərdir. 4'də 1 mənfi 4'də 1. Kosinus 2x üstə gələk c. 27 doğru cavab olacaq. D variantı. Nömrə 28. 28. İptidai funksiyasını soruşur. 3x kvadratı minus 6x dx o da bərabər x'in kubu minus 6x'in kvadratı bölək 3x'in kvadratı üstə gələk c. X'in yeni 2 versəm 8 minus 12 üstə gələk c bərabər mənfi 1. Mənfi 4 plus c bərabər mənfi 1. C də bərabərdir 3. Deməli iptidai funksiyamız olacaq. X'in kubu minus 3x'in kvadratı üstə gələk 3. Hansı variant? 28 doğru cavab olur. B variantı. Sual nömrə 29. Baxaq, hesablayın. İntegral. Kosinus kvadratı sadələşdirəcəm. 2'də 1 üstə gələk 2'də 1 kosinus 2x minus 2'də 1. Dərəcəni aşağı saldım. Heç bir şey etmədim. 2'də 1'lər getdi. Deməli nə qaldı? İntegral 2'də 1 kosinus 2x dx. O da bərabər 4'də 1 sinus 2x plus c. Doğru cavab olur 29 A variantı. Sual nömrə 30. 30. suala baxaq. İntegral 1 üstə gələk kotangens kvadratı x. Kotangens kvadratı x yazaram ki kosinus kvadratı x bölünsün sinus kvadratı x kimi. Düzdürmü? Dx o da bərabərdir. İntegral bu mənə nəyi verir? Bu mənə nəyi verir? Ortaq məxrəci gətirsəm 1 bölünsün sinus kvadratı x verir dx. Bu da mənə nəyi verəcək? Mənfi kotangens x verir. Mənfi kotangens x plus c. 30 doğru cavab olur. C variantı. Sual nömrə 31. Görək nə deyir? A plus B cəmini soruşur. A plus B. Deməli bunları eyni integralın altına salsam A plus B. A üstə gələk B bərabər integral f(x) j törəmə x üstə gələk f törəmə x jx. Düzdür və ümumilikdə dx. Bu da mənə bilirsiniz nəyi verir? Bu da mənə hasilin törəməsinin açılışını verir. Hasilin törəməsinin açılışı. Yəni integral fx vurulsun jx'in törəməsinin dx'i.
Törəmə və integral bir-birini bilirik ki, aparır. Nə qaldı əlimizdə? Fx vurulsun jx. Varmı belə cavab? Var. Doğru cavab oldu. 31 D variantı. 32. sual. İntegral kosinus 4x minus 5 dx bərabərdir. Sinus 4x minus 5, 4x minus 5'in törəməsi 4'də 1 plus c. 32 doğru cavab oldu. B variantı. Sual nömrə 33. 33. İntegral 2'den 6'ya İntegral 2'den 6'ya 2x minus 3'ün üstü 2'de 1 bu şekilde. O da bərabərdir. 2x minus 3'ün üstü 2'de 3 bölünsün 3'de 2. Bir de 2x minus'un özünün törəməsi neçədir? 2'de 1. Bu ikilər bir-birini apardı. Sərhədləri 2'den 6. Artıq müəyyən integral keçmişik. Nə qaldı əlimizdə? 3'də 1 vurulsun. 2x minus 3'ün üstündə 2'de 3. Sərhədlərimiz 2'den 6'ya. Əvvəlcə 6 qiymətini versəm, 2'ni vuraram 6'ya. 12. 12'den 3 çıxaram 9. 9'un üstü 2'de 3 minus 2 qiymətini versəm 1'in üstü 2'de 3. 1'in üstü 2'de 3 ilə 1 eləyir. Bizə maraqlı deyil. 3'də 1 vuraq. 9 3'ün üstü 2'dir. Vururam 2'de 3 minus 1. 27'dən 1 çıxıram 26. 3'də 1 vurulsun. 26 da bərabərdir. 8 tam 3'də 2. 33 doğru cavab olur. D variantı. Sual nömrə 34. Görək nə deyir 34-cü sualda. Hesablayın. İntegral 1'dən 4'ə 12 bölünsün 4x minus 1 dx. O da bərabərdir. 12 vurulsun. Elin 4x minus 1 bölünsün 4. İntegralın sərhədləri 1'dən 4'ə. O da bərabərdir. 3 elin 4x minus 1. Sərhədlərimiz 1'dən 4'ə. 4 qiymətini qoysaq 3 vurulsun. Elin 16 15 minus 1 qiymətini qoysam elin 3. O da bərabərdir. 3 vurulsun. Elin 5. 3 elin 5. 34 doğru cevap olur. D variantı. Sual nömrə 35. 35-ci sual. Deməli, integral sərhədləri pi bölü 3'dən pi bölü 2'yə mənfi 2 dx bölünsün kökün altında 1 minus x'in kvadratı. Bu mənə mənfisi olduğuna görə arccosinus x'i verir. Düzdür. Yazaram ki, bərabər mənfi, yox, 2, 2. Sadəcə 2. Arccosinus x. 2 arccosinus x'i verir. İntegral sərhədləri neçəyə? Pi bölü 2'dən pi bölü 3'ə. Pi bölünsün 2'dən pi bölünsün 3'ə. Sadəcə burada bir iş var ki, kosinus'a baxıram da arccosinus. Arccosinus pi bölü 2'dən pi bölü 3'ə deyir bizə. Aslında burada belə olmalı deyil. 35-ci sualda kitabda səhv verib. Qoy indi sizə deyim. Burada 2'də 1 olmalıdır. 2'də 1. Baxın 2'də 1. Kitabda düzəldin öz kitabınızda. Burada da olmalıdır. Kök atdı 3 bölü 2. Kök atdı 3 bölü 2. Bax belə. Düzəldim mən də. 2'də 1. Kök atdı 3 bölü 2. Deməli 2'də 1'dən kök atdı 3 bölü 2'yə. Bərabərdir. Bərabərdir. Deməli 2 arccosinus kök atdı 3 bölünsün 2 minus arccosinus 2'də 1 bərabərdir. Hesablama aparsaq 2 vuraq. Kosinus kök atdı 3 bölü 2 nə zaman alır? Ona baxmalıyıq. Bir dəqiqə. Bu tarafa dur. Aha. Kök atdı 3 bölü 2 nə zaman alır? Bax kosinus. Ay Allah bu bir şey. Aha. Arccosinus kök atdı 3 bölü 2'ni alır 30 dərəcədə. Yəni pi bölünsün 6 minus 2'də 1 alır 60 dərəcədə. Pi bölü 3'də. O da bərabər. Deməli, pi bölünsün 3 minus minus 2 pi bölünsün 3. O da bərabərdir mənfi pi bölü 3. Bunun cavabları da səhv verilib. Bunun cavabları da səhvdir. Müəllimlər, həqiqətən cavablar da səhvdir. Bax, PDF-də olanlar deyil. Bunun cavabları 5000, mənfi kimi, 1000. Bax, A variantı olmalıdır pi bölü 3. A-nı silirəm, yazıram pi bölü 3. B variantı olmalıdır pi bölü 6. C variantı olmalıdır mənfi pi bölü 6. D variantı olmalıdır mənfi pi bölünsün 4. Y variantı olmalıdır mənfi pi bölünsün 3.
Mən nə aldım bəs? Mənfi bölü 3. Yəni hansı variantı? Y variantı. Bunun mütləq və mütləq kitabınız varsa üzərində düzəliş edə bilərsiniz. 35-ci sualın cavabı olur. Cavab Y variantı. Bax belə. Sual nömrə 36. Baxaq 36-ya. Deməli, integral 2-dən 4-ə modulda x minus 2 dx bərabər. Baxın, bunun sıfırlar 2-4 arasında hansı qiyməti qoyuramsa qoyum, bu modulun içi müsbətdir, olduğu kimi çıxır. İntegral 2-dən 4-ə nə alıram? X minus 2 ilə dx bərabər. X-in kvadrat bölünsün 2 minus 2x, sərhədlərimiz 2-dən 4-ə. Bax, belə. O da bərabərdir. 4 qiymətini qoysam 16, 16-nı 2-yə bölsəm 8 minus 8, minus 2 qiymətini qoysam 2 minus 4. O da bərabər 2. 36 doğru cavab olur. Deməli, B variantı 2. Bax, belə. 37. Sual nömrə 37. Hesablayın. İntegral 1-dən 6-ya deməli, modulda x minus 1 minus modulda x minus 3 dx. Birinci bunları ayıra bilərəm. Minus integral 1-dən 6-ya modulda x minus 3 yazıram. dx, dx. Bu şəkildə mən yazmağı tərcih eləyirəm. Yəni, üstün tuturam. Deməli, 1-dən 6-ya, 1-6 arasında bu integrala, birinci modula nə yazıramsa yazım, modulun içi həmişə müsbətdir. Yəni, bu integral 1-dən 6-ya x minus 1 dx kimi çıxır moduldan. Minus. Bu ama 1-dən 3-ə qədər qiymət versəm mənfi, 3-dən 6-ya qədər qiymət versəm müsbət qiymət aldığına görə integral bölünür. 1-dən 3-ə modul x minus 3 dx. Üstə gələk, mötərizəyə alıram bunu. Üstə gələk, integral 3-dən 6-ya modul x minus 3 dx bərabərdir. O da bərabərdir. İntegral çıxarsam x kvadratı minus 2 minus 2 sərhədləri 1-dən 6-ya. Minus 1 minus 3 aralığında qiymət versəm mənfidir. Ona görə bu modulu silirəm. 3 minus 2 yazıram. 3 minus 2. Bunu da minus eləyim. X minus 3 arasında nə yazırsam yazım müsbətdir modulun içi. Nə qoyuramsa qoyum. Ona görə moduldan olduğu kimi çıxır. Çıxardaq integraldan. 3-dən çıxır. 3x minus x kvadratı bölünsün 2 sərhədləri 1-dən 3-ə. Minus x-in kvadratı bölünsün 2 minus 3x sərhədlər 3-dən 6-ya. Hesablama aparmalıyıq. Çox ciddi şəkildə ki, hesab səhvimiz olmasın. 6-nın kvadratı 36. 2-yə bölsəm 18 minus 6. 18-dən 6 çıxsam 12 minus. 1 verəndə 2-də 1 minus 1 mənfi 2-də 1. Plus 2-də 1. Bu oldu belə. Minus. Keçirəm bura. 3 versəm 3 dəfə 3-ün 9 minus 2-də 9. 2-də 9. Minus 1 verəndə 3. Üstə gələk 2-də 1. 9-dan 3 çıxıram, neçə qalır? 6. Bunu yazıram 6. Bura qeyd edirəm. Minus 2-də 8, yəni 4. 6-dan da 4 çıxıram 2. Yəni bu ifadənin yerinə minus 2 yaza bilərəm. Minus. Keçirəm indi bu ifadəyə 6-dan 3-ə. 6 qiymətini verəndə 18 minus 12. 18-dən 12 çıxanda 6 qiymətini verəndə 18-dən 18 çıxıram 0. Elə 0 minus 3 qiymətini verəndə 2-də 9, üstə gələk 9. Yəni 9 minus 9-da 2. 9 minus 2-də 9 daha doğrusu da bərabərdir. 2-də 9 qalmış olur. 2-də 9 minus 2-də 9. Bax belə. Hesablama işləri aparaq. Bərabərdir. 12-dən 2 çıxıram. Qalır 10 minus 4. 10-dan 4 çıxıram 6. 37 doğru cavab olur. D variantı. Bax belə. Sual nömrə 38. 38. Hesablayın. İntegral 2-dən 4-ə. X-in kvadrat minus 2x minus 3 dx. Bunu mən belə yaza bilərəm. 2-dən 4-ə modulda x minus 3 modulda x plus 1 dx şəklində yaza bilərəm. 2-4 arasında yəni nə qoyuramsa qoyun. Birinci integral modulun içi müsbətdir. İkincidə 2-dən 3-ə amma 3-dən 2-yə parçalanır. Bölünmə var orada. Deməli, integralın sərhədləri bölünəcək. Necə bölünür? 2-dən 3-ə modul x minus 3 x plus 1 x plus 1 düzdür dx. Üstə gələk 3-dən 4-ə modul x minus 3 x plus 1. Bax belə dx bərabər. 2-dən 3-ə mənfidir, müsbətdir. Yəni ki, mənfiyə vurub çıxardıram da. Yazıram integral 2-dən 3-ə. Bunu necə yazıram? Modulu silirəm. 3 minus x edirəm. Birbaşa yazıram. 3 minus x yazıram. Bu müsbətdirsə olduğu kimi qalır. 2-dən 3-ə vurub atsam.
mənfi x-in kvadratı. Deməli, plus 3x vurub açıram da bir dəqiqə. 3x plus 3 minus x kvadratı minus x. Aha. Mənfi x kvadratı plus 2x plus 3 olur. Dx. Dx. Üstə gələk. İntegral 3'dən 4'ə. 3'dən 4'ə. X'in kvadratı minus 2x minus 3 olacaq. Dx. Bərabər. İntegraldan çıxarsaq. Mənfi x'in kubu bölək 3. Üstə gələk. X'in kvadratı plus 3x. Sərhədlər 2'dən 3'ə. Üstə gələk. X'in kubu bölünsün 3. Minus x'in kvadratı minus 3x. Sərhədlər 3'dən 4'ə. 3 qiymətini yazsam. Mənfi 27. 3'ə bölsəm mənfi 9. Üstə gələk. 9. Üstə gələk 9. Yəni elə 9 qaldı burada. 9 minus. 2 versəm. 2 versəm. 3'də mənfi 8. Üstə gələk 4. Üstə gələk 6. 6 olsa 4 gələndə 10 edir. 10 minus 3'də 8. 10 minus 3'də 8. Bu mənə nə verir? 3'də 30. 3'də 22. Minus 3'də 22. Minus 3'də 22 yaza bilərəm. Üstə gələk. 4 qiymətini versəm. 4 versəm nə olur? 4'ün kubu 64. 3'də 64. Minus 16. Minus 12. Minus yəni 28. Minus. 3 qiymətini versəm. 3'də 27 yəni 9. Minus 9. Minus 9. 9'lar edir plus 9. Plus 9 qalmış olur. Bərabərdir. Bərabər nə qaldı? 9, 9, 18. 18'dən 28 çıxsa mənfi 10. Aha. Üstə gələk. Üstə gələk. 3'də 64'dən 22 çıxanda qalır 42. 42'ni 3'ə böləndə qalır 14. Mənfi 14'ün üstünə, daha doğrusu mənfi 10'un üzərinə 14 gəlsəm, müsbət 4. 38 doğru cavab olur. D variantı. Əslində çətin deyil. Hesablamasına görə çox diqqətli olmaq lazımdır. Yəni uzundur. 39-cu suala baxaq. Sual nömrə 39. Bir dəqiqə. Hesablanmamıza daha çox yer ayıraq. 39-cu sual. İntegral pi bölək 6'dan pi'yə. Modulda kosinus x dx. Pi bölək 6 pi aralığında. Bu pi bölək 2'yə qədər müsbət qiymət alır. Pi bölək 2'dən də pi'yə kosinus ikinci rübdə mənfi qiymət alır. Yazaram ki pi bölək 6'dan pi bölək 2'yə. Modul kosinus x dx. Üstə gələk integral pi bölək 2'dən pi'yə. Modul kosinus x dx bərabərdir. Bərabərdir. Deməli, birinci modulun için müsbətdir, ikinci modulun için mənfidir. Ona görə qarşıya bir minus yazıram bu şəkildə. Moduldan da çıxartdım birbaşa. Nə qalır? Sinus x pi bölünsün 6'dan pi bölü 2'ye minus yenə sinus x pi bölünsün 2'dən pi'ye. Hesablamalarımızı aparsaq, sinus 90'da olur 1. Sinus pi bölü 6 30'da olur 2'də 1. Düzdür? Minus. Sinus 180'də alır 0, minus 90'da alır 1. O da bərabərdir. 2'də 1 plus 1. Yəni 1,5. 39 doğru cavabı oldu. B variantı. 40-cı sualımız. Bərabərsizliyi həll edin. Sual nömrə 40. İntegral 1'dən a'ya 2x minus 5 dx kiçik bərabər mənfi 2. X'in kvadrat minus 5x 1'dən a'ya kiçik bərabərdir mənfi 2. A kvadratı minus 5a çıxaq 1 minus 5 mənfi 4 plus 4 plus 4 plus 2 kiçik bərabər 0. A'nın kvadratı minus 5a plus 6 kiçik bərabər 0. Vuruqlarını ayırsam a minus 3 a minus 2 kiçik bərabər 0. Sıfırları müsbət 2 və müsbət 3 olacaq. 4 versəm müsbət mənfi müsbət bizə lazımdır. Mənfi aralıq cavabımız olacaq 2 3. Hansı variant? 40 doğru cavab olacaq C variantı. Sual nömrə 41. 50'ye kadar yazaq. Bunun yüklənməsi var çünkü YouTube'a. 0'dan pi bölünsün 4'ə. Sinus 2x kosinus 4x. Sinus 2x vurulsun. Kosinus 4x dx. Sinus alfa kosinus alfa. Cəmdən hasilə keçsəm 0'dan pi bölək 4'ə. 2'də 1 deməli sinus toplasam 6x üstə gələk çıxsam sinus 2'dən 4 çıxanda mənfi edir. Minus sinus 2x 2'də 1 dx bərabərdir. Mənfi 12'də 1 kosinus 6x üstə gələk 4'də 1 kosinus 2x pi bölək 4'dən 0'a 0'dan pi bölək 4'ə bərabərdir.
Deməli, əvvəlcə pi bölək 4 qiymətini yerinə yazsam, mənfi 12-də 1 qoşunuz 6 vurulsun pi bölək 4. Yəni 3 pi bölək 2. Qoşunuz 3 pi bölək 2 də 0 alır. Getdi 0. Yəni 0 yazıram birbaşa. Bərabər 0. Üstə gələk. 4-də 1 vuraq. Qoşunuz nə olur burada? Pi bölək 2. 0. Yəni burada mən nə qoyuramsa qoyum 0 alıram. Minus. Mənfi 12-də 1 0 qoysam. Qoşunuz 0-da alır 1. Üstə gələk 4-də 1 vuraq 1. O da bərabərdir. 12-də 1 minus 4-də 1. Yəni 12-də 3. O da bərabər mənfi 12-də 2. O da bərabər mənfi 6-da 1. 41 doğru cavab olur. D variantı. Bax belə. Çox qəşəng sual idi. 42-ci sual. Hesablayın. 42. F6 bərabər 8. F4 bərabər 6 olarsa. İntegral 2-dən 3-ə. F 2x vurulsun. F törəmə 2x. Dx-in qiymətini tapın. Funksiyanın özünü vurubdu funksiyanın törəməsinə. Bu bilirsiniz nəyə oxşuyur? Fikir verin. F kvadratı 2x'in mən törəməsini tapası olsam. Belə yazarım. 2 keçir qabağa. F 2x vurulsun. Bir də F törəmə 2x mürəkkəb funksiya kimi düzdür. Amma burada sadəcə ikisi yoxdur da. Düzdürmü? İkisi yoxdur. Ona görə də. Deməli, baxın. Bu ifadəni necə yazaram? 2'ye vurub elə bir 2'də 1 kimi yazaram da. Yəni. İçində kvadrat 4. 4'də 1 f kvadratı 2x yazaram. Sərhədləri 2'dən 3'ə. Çünki niyə? Deyin niyə müəllim 4 yazdı? Çünki 2x'in özünü törəməsi var. Axı 2. 2'ni 2'yə vursam itirir 4. Aha, tamamilə doğru. O da bərabərdir. 4'də 1 vurulsun. F böyük F olmalıdır əslində bu. Aha, deməli. 2'ni 3'ə vursam F6 minus F4 olmalıdır. F4. O da bərabərdir. F6'nın qiymətini veribdir 8. 4'də 1 vurulsun. 8 minus 6. 8'dən 6 çıxıram 2. Düz deyil. Verib də mənə kvadratı. Ayaman. 8'in kvadratını neçəliyir? 64. Kvadratı var axı burada. Minus 6'ın kvadratı 36. 64'dən 36 çıxanda. 28. 28 4'ə bölsəm 7. Doğru cavab olur 42 Y variantı. Bu çox qəşəng sual idi. Bax, qeyri-adi asillik tipli suallardan biri idi bu. 43-cü sual. 43. Deməli, integral 2'dən 3'ə fx dx bizə verib 6. Düzdür. Nəyə soruşur bizdən? İntegral 2'də 3 2 fx dx minus integral 2'dən 3'ə 3 dx. Mən bunu bu şəkildə bax bu ifadəni parçaladım. Bərabər. Bunun qiymətini verib mənə 6. 2 vuraq 6. Minus 3x'in sərhədləri 2'dən 3'ə. 12 minus 9 minus 6. 9'dan 6 çıxıram 3. 12'dən 3 çıxıram 9. Doğru cavab olur 43 D variantı. Sual nömrə 44. İntegral mənfi 5'dən 5'ə sinus x bölünsün x'in kvadratı dx. İntegralını hesablayın. Hesablayaq. Mənfi 5'dən 5'ə sinus x bölü x kvadratı. Bu funksiya x kvadratı cütdür. Bu təkdir. Bu tək funksiyadır. Tək funksiyanın sərhədlərin bir-birinə əks olduğuna görə integralı 0'a bərabərdir. Heç bunu fikirləşməyə ehtiyac yoxdur. 44 doğru cavab olur. C variantı. 45-ci sual. Sual nömrə 45. İntegral sərhədləri. Bax, cüt funksiyadır. Cüt funksiyada olduğuna görə fikir verin. Mənfi pi bölü 3'dən müsbət pi bölü 3'ə. X'in kvadratı bölünsün kosinus dx düzdür, bərabərdir. Əslində bu siz nəyə bərabər olmalıdır? 2 vurulsun integralın sərhədi 0'dan pi bölü 3'ə. X'in kvadratı bölünsün kosinus dx nəyə bərabər olmalıdır? 24'ə. 24'ü də bu 2'yə bölsəm nə olacaq? 12. Oldu. Əla. O da bərabərdir. İndi bizə nə soruşur? Bizdən soruşur ki, integral 0'dan pi bölünsün 3'ə. 3'dəkini çıxardıram integralın qarşısına. Tam haqqım var buna. Qaldı əlimdə x'in kvadratı bölünsün kosinus dx. Axı mən bu 3'dəki vuraq. Bax, bu integralın da qiymətinin 12 olduğunu bilirəm. 4 o da bərabər 8. 45 doğru cavab olur A variantı. Yəni cüt və tək funksiyada integralın xassəsini bilmirsinizsə, o zaman işiniz çətin olacaq.
46-cı sual. Funksiya cüt funksiya deyir bizə. Cüt funksiyadırsa, mənfi 2-dən 2-yədirsə yazıram birbaşa 2 vurulsun 0-dan 2-yə. Ümumiyyətlə bunu ayırmalıyam birinci. Bu şəkildə yaza bilmərəm. Mənfi 2-dən 2-yə f(x) dx minus mənfi 2-dən 2-yə 4 dx bərabərdir. Bu belə qalsın. Bu mənə nə verir? 2 vurulsun integral 0-dan 2-yə f(x) dx minus 4x integralın sərhədləri mənfi 2-dən 2-yə. O da bərabərdir 2 vurulsun integral 0-dan 2-yə f(x) dx minus. Əvvəlcə 2 qiymətini qoysam olur 8 minus plus 8 minus 16. Minus 16 bərabərdir 10 minus 3 vurulsun 0-dan 2-yə f(x) dx. Bir tərəfə keçirsəm 5 vurulsun f(x) dx integral sərhədləri 0-dan təbii ki 2-yə bərabərdir 26. 26-nı 5-ə bölsəm 5,2 alıram. Deməli, bizdən də bu ifadənin qiymətini soruşur. Doğru cavab olur 46 Y variantı. 47-ci sual. F(x) funksiyası cütdür, J isə təkdir. 47. O zaman mənfi 1-dən 1-ə ayıraram bunları. f(x) dx minus integral mənfi 1-dən 1-ə rx dx bərabər. Fikir verin indi. Fikir verin. Deməli, f(x) nədir? Cütdür. Cüt olduğuna görə 2 vurulsun integral 0-dan 1-ə f(x) dx minus bu tək olduğuna görə 0. O da bərabər. Aşağıdakilərdə hansına bərabərdir? Elə buna. 2 vurulsun 0-dan 1-ə f(x) dx. 47 doğru cavab olur. C variantı. Nömrə 48. Hesablayın. 48. İntegral mənfi 2-dən 4-ə 27 yazaram 3 minus x. 9 üstə gələk 3x üstə gələk x-in kvadrat bölünsün. 9 üstə gələk 3x plus x-in kvadratlar gedir dx. O da bərabərdir. O da bərabərdir. İndi mənə nə verəcək bu? Fikir verin. Deməli 3 yazaram 3x minus x kvadratı bölünsün 2 sərhədləri mənfi 2-dən 4-ə. 4 qiymətini qoysam 12 minus 8 yəni 4. 4 minus mənfi 2 qiymətini qoysam mənfi 6 minus 2. Mənfi 8 plus 8. O da bərabər 12. 48 doğru cavab olur B variantı. 48 B variantı. Sual nömrə 49. 49'a baxaq. Hesablayın. İntegral 1-dən 3-ə 3x kvadratı minus 6x dy. Bu mənə nə verəcək? 3x kvadratı minus 6x y verəcək. Sərhədləri 1-dən 3-ə. 3 qiymətini yerinə qoysam 3 dəfə üçün 9x kvadratı minus 18x düzdür. Minus 1 qiymətini qoysam elə 3x kvadratı minus 6x. 9-dan 3 çıxıram. 6x kvadratı minus 12x doğru cavab olacaq. 49 hansı variant? C variantı. Və hələ ki günümüzün son sualı 50-ci sual. Sual nömrə 50. Funksiya verib bizə integral 2-dən 5-ə f(x) dx. Axı bu integral 2-dən 5-ə deyil. 3-də bu qırılma nöqtəsidir. Fikir verin. 3-dən kiçik qiymətdə ayrı bir funksiyadır. 3-dən böyük bərabər qiymətdə ayrı bir funksiyadır. Ona görə də yazaram ki, integral 2-dən 3-ə 2, 3, 3-dən kiçik demək. Düzdür. 2 minus 2. 2 minus 2 dx. Üstə gələk integral 3-dən 5-ə 3-dən 5-ə baxın. Üzrlü sayın davam edək. 3-dən 5-ə 3-dən böyük qiymətlərdə də x qoyuram. X dx. O da bərabərdir. 2-dən deməli qaldı 2x minus x kvadratı bölünsün 2. İntegralın sərhədləri 2-dən 3-ə. Üstə gələk x-in kvadratı bölünsün 2. İntegralın sərhədləri 3-dən 5-ə. Deməli 3 qiymətini qoysam 6 minus 2-də 9 düzdürmü? Minus 2 qiymətini qoysam 4 minus 2 yəni 2 minus 2. Altdan 2 çıxanda 4. Burada 4 yazıram. O da bu bizə verir. Mənfi 2-də 1. Mənfi 2-də 1. Üstə gələk. Deməli 5 qiymətini versəm 2-də 25. 2-də 25. Minus 3 qiymətini versəm 2-də 9. Bu da mənə nə verir? 2-də 10 verir. Elə deyil. 2-də 10. O da bərabərdir. 2-də 15. O da bərabər 7,5. Doğru cavab olur 50 B variantı. Bax belə. Bu qədər. Əgər bu videonun davamını gəlmək istəyirsinizsə, davamının, yəni izahlarını 140 nə qədərdir? Bir dəqiqə baxım. 145 ədəd videodur. İzah, yəni testdir. Yorumlarda, yəni şərh bölməsində bildirə bilərsiniz. Diqqətinizə görə sağ olun.